1990-cı il. 20 yanvar faciəsi. Və ya qanlı yanvar günündə. 19-dan 20-sinə keçən gecə Sovet ordusu Azərbaycanda, Bakıda qətliam həyata keçirmişdir. Qarabağa qarşı ərazi iddiaları irəli sürən Ermənistan təcavüzkar hərəkətlərinə qarşı Bakının küçələrinə və meydanlarına çıxaraq, bunu öz qəti etirazını bildən geniş xalq kütləsinin üzərinə Sovet hökuməti öz ordusunu yeritdi. 1990-cı il yanvarın 19-unda Mikhail Qorbaçov SSR Konstitusiyasının 119-cu, Azərbaycan SSR Konstitusiyasının 71-ci maddəsini kobud şəkildə pozaraq yanvarın 20-sindən Bakıda fövqəladə vəziyyət elan edilməsi haqqında fərman imzaladı. Sovet qoşunlarının təcavüzü nəticəsində Bakıda 134 mülki vətəndaş öldürülmüş, 600-dən çox adam yaralanmışdı. Öldürülənlər arasında 5 millətin nümayəndələri, 20-dən çox qadın, uşaq var idi. Buna etiraz olaraq Salyan kazarmasında 20 yanvar gecəsində döyüşlər başlar. Orada Azərbaycanlı zabitlər, əsgərlər, Gürcü, Osetin və başqa millətlərin nümayəndələri ilə birləşib orduya qarşı vuruşurlar. Bu hadisədə 274 Azərbaycanlı, 64 Gürcü, 52 Çeçen, 30 Özbək, 5 Rus öldürülmüşdür. Bu faciəyə öz münasibətini bildirərək ümumi liderimiz Heydər Əlirzoğlu Əliyev 20 yanvar şəhidi Fəxri adının təsis edilməsi haqqında 31 mart 1998-ci il tarixində fərman imzalamışdır. Dekabr 1998-ci ildə 20 yanvar şəhidi Fəxri adı haqqında əsasnamə təsdiq edilmişdir. Yanvar şəhidlərimiz